Zengezur dəhlizinin yaradılması bizim milli maraqlarımıza tam cavab verir və tarixi maraqlarımıza cavab verir və gələcək maraqlarımıza cavab verir. Zengezur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcəyik. İstəməsə də zorla həll edəcəyik. 101 il bundan əvvəl bizim əlimizdən alınmış Zengezura Azərbaycan xalqı qayıdacaqdır. Zengezurun bizim tarixi torpaqlarımız olması baxımından əhəmiyyəti fərqlidir, amma bu dəhlizin regionda siyasi və iqtisadi cəhətdən də rolu az deyil. Bunun əhəmiyyətini hər çıxışlarında dəfələrlə vurğulayan Prezident İlham Əliyev bir mənalı olaraq Zengezurla bağlı mövqeyini açıqlayıb. Zengezur dəhlizinin istifadəsi, dəmir yol xəttinin çəkilməsi ilə bağlı məsələ 10 noyabr bəyanatının 9-cu bəndində əksini tapsa da, Ermənistan tərəfi bu məsələdə təxribatlara yol verməkdədir. Ermənistanın baş naziri Nikol Paşinyanın bir neçə gün bundan əvvəl Zengezura səfəri zamanı qalmaqallı şəkildə qarşılanması bunun əyani sübutudur. Bu məsələ onu göstərdi ki, Zengezur dəhlizinin reallaşması Azərbaycanın qırmızı xəttidir. Yəni, mütləq şəkildə nə hansı formadasa, yəni Qarabağ problemi güc yolu ilə, Azərbaycan əskərinin gücü ilə, dəmir yumruqla həll edilibsə, cənab prezident qeyd elədi, Zengezur dəhlizi də həmin vasitə ilə həll olunacaq. Amma görünən odur ki, Ermənistanda xüsusilə də baş nazir Paşinyanın əleyhdarı olan hərbi elita bunun əksini düşünür. O cümlədən də sırağa gün sərhəddə baş verən və Azərbaycan sərhəd qoşunlarına Ermənistan tərəfindən atılan o atəşdən sonra biz tamamilə müəyyən elədik ki, bəli, bizim növbəti addımlarımızdan biri istər istəməz hərbi variant olmalıdır və bunu reallaşdırmaq bizim hər bir zaman əlimizdə ehtiyat variant kimi qalmalıdır. Azərbaycanın unsuz da reallaşdıracağı Zengezur dəhlizi məsələsi hazırda Ermənistanda hakimiyyət böhranı yaratmaqdadır. Zengezur dəhlizinin reallaşması iqtisadi əlaqələrə də müsbət təsir göstərəcək. Bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri blokdan çıxarılacaq. Azərbaycanın qərb hissəsi ilə Naxçıvan arasında dəmir yolunu və nəqliyyat əlaqəsini yaradan Zengezur dəhlizi Muxtar Respublikanın imkanlarını da genişləndirəcək. Bu dəhliz Laçın dəhlizindən fərqli olaraq ərazi deyil, nəqliyyat dəhlizi funksiyasını yerinə yetirəcək. Bütövlükdə isə sözü gedən layihə tarixi İpək yolunun cəlbediciliyinin artmasına xidmət edəcək. Zengezur üzərindən Azərbaycanın Türkiyəyə çıxışı həm də ona görə vacibdir ki, burada biz Naxçıvanla birbaşa əlaqə yaratmış oluruq. Yəni biz bu günə qədər Naxçıvanın izolyasiyada qalması, blokadada qalması həm Naxçıvanın inkişafına mane olurdu, həm də Naxçıvana çatdırılan xidmətlər bahalı olurdu, vaxt içində gətirib çıxarılırdı. Yəni mal material İran üzərindən Naxçıvana getdiyinə görə əlavə vaxt və resurs sərfinə gətirib çıxarırdı. Və bir çox məhsulları da Türkiyədən idxal edərkən və yaxud da Türkiyəyə ixrac edərkən nəqliyyat xərclərinin baha başa gəlməsi ona gətirib çıxarırdı ki, aldığımız malların qiyməti bahalaşmış olurdu. Və burada da ən çox fayda götürən ölkələrdən biri ucuzan bizlər idi ki, Azərbaycan Türkiyə idi, udan isə İran idi. Zengezur koridorunun bərpası ilə bu yenidən xərclər aşağı düşəcək və idxal ixrac əməliyyatlarında da maya dəyərinin qiymətin formalaşmasında bu müsbət amil olacaq. Həm də çatdırma rahat olacaq, həm də üstəgəl yenə də dediyim kimi Naxçıvan artıq birbaşa quru yolu ilə Azərbaycanla birləşmiş olacaq. Baxmayaraq ki, tırlarla biz Gürcüstan üzərindən, İran üzərindən Türkiyə ilə əlaqələri qururduq, lakin sırf bu dəmir yol xəttinin və özü də əlverişli qiymətlərlə ortaya çıxacaq dəmir yol xəttinin işə düşməsi həm daşımaçılığı rahatlaşdıracaq, həm də daşımaçılığı ucuzlaşdıracaq. Bununla da Zengezur dəhlizi Azərbaycana və region ölkələrə dividendlər qazandıracaq.